Salam dostlar. Bugün sizinlə çox önəmli bir mövzunu müzakirə etmək istəyirəm. Maliyyə böhranlarıdır. Hansı ki, bu mövzu da əslində praktik yönündə bizim həyatımıza təsir edən bir şeydir. Yəni əslində qlobal bir böhran baş versin, necəsə 2008-ci ildə olmuşdu. Bu eyni zamanda bizim də həyatımıza və cibimizə təsir edən bir mövzudur. Ona görə düşünürəm ki, bu maraqlıdır və eyni zamanda burada biraz hüquqşünaslıq və hüquq sisteminə toxunacağam və bunun necə rol oynadığını bu belə deyək böhranlarda biraz o mövzunu da danışacağıq. Ümid edirəm faydalı ola bilər. Amma ümumən bildiyimiz kimi böhran deyəndə hər kəs elə bilir ki, yəni iqtisadiyyatda nəsə problem olur və belə deyək də şirkətlər mənfəət əldə etmir, nəsə baş verir, ona görə batır. Yəni bu sistem, bu çöküşün səbəbi nədir? Yer gəlmişkən adətən buna business cycles deyirlər iqtisadiyyatda. Yəni adətən 7 ildən, 10 ildən bir böhran olur və bu böhranın səbəbi nədir? Niyə baş verir? Biraz o haqqda danışmaq istəyirəm. Gəlin məsələn 2008-ci il maliyyə böhranına baxaq. Bu belə deyək də son ən böyük olmuş ən böyük qlobal böhranlardan birisidir və çox dağıdıcı təsiri oldu təbii ki. İndi növbəti əslində ondan daha dağıdıcı ola bilər. Əgər Amerikanın dediyimiz kimi o istiqraz bazarındakı problemini həll edə bilməzsə, orada güvən qırılarsa, deyəcəm burada güvən sözü söylədim və güvənin nə qədər önəmli olacağını, müasir sistemin əslində bir kəlmə üzərində, sadəcə bir kəlmə üzərində, güvən üzərində qurulduğunu özünüz görəcəksiniz necə olur. Və o güvən qırıldığı anda növbəti daha böyük bir böhran ola bilər. İndi baxaq ki, bunun təməl səbəbi nədir? Yəni insanlar Marsa uçmağı düşünür, Aya getməyə fikirləşir, amma bir bəsit belə deyək də, hələ ki bu böhran məsələsini həll edə bilmirik. Niyə tarixən böhranlar yaranır? Gəlin diqqət edirək. 2008-ci il maliyyə böhranından başlayaq. Bilirsiniz, 2008-ci il maliyyə böhranı əslində belə deyək, ipoteka şarının partlaması ilə, ipoteka kreditlər şarının partlaması ilə yaranmış oldu. Bunun da təməlinə gəlsə əslində o Clinton dönəmindən başlayır, amma əsas belə deyək aparıcı qüvvəsi Bush administrasiyası idi ki, Bush'un Home Ownership Society deyə bir ideyası var ki, belə deyək aşağı təbəqə də ev sahibi olsun və buna kömək edək məqsədi ilə bir mənada kredit qanunvericiliyini, kredit qaydalarını yüngülləşdirmiş oldular ki, kim istəyirsiniz subprime kredit, yəni zəmanətsiz kredit verə bilərsiniz, insanlar ev alsın. Bu ipotekada da indi banklar düşünür ki, onsuz da bu pulu verəcəm, adam gedib ev alacaq, pulu da qaytaranmasa ən pis halda evi əlindən alacam. Başlayırlar aqressiv belə deyək ipoteka kreditləri satmağa. Bu artıq baxmırlar ki, bu adam bu pulu qaytara biləcəkmi, işləyirmi, gəliri varmı? Elə necə gəldi ucuz ipoteka kreditlərini satır. Təbii bu insanlar da bundan faydalanmaq üçün nə edir? Gedir məsələn 2-3% ipoteka krediti alır. Görür ki, daşınmaz əmlak bazarı ildə məsələn 12, 13, 14%-ə qədər belə deyək də yüksəlir. Necə ki, hal-hazırda Azərbaycanda bunun bir senarisini görürük. Təbii Azərbaycanda başqa səbəblər də var ev qiymətlərinin yüksəlməsində. O ayrı mövzudur, amma bizdə də ipoteka fonu səhv etmirəmsə 3 ya 4 milyard manata yaxın pul injekt edilib bazara. Bu çox problemli məsələdir. Allah qorusun, indi o mövzu ayrıca bir məsələdir. Və nə edir insanlar? Gedir ipoteka götürür, krediti, gedir ev alır. Okay. Sonra bu bank tutaq ki, A bankıdır, kifayət qədər kredit satıb, məsələn 1 milyardlıq deyək ki, ipoteka krediti satıb, bu portfeldən deyək ki, mənim 100 milyon dollarlıq gəlirim var. Başlayır bundan törəmə, həmin o portfeldən törəmə maliyyə alətləri yaratmağa, derivativlər yaradır, məsələn CDO-lar və s. Və bunları da digər məsələn deyək böyük bank məsələn deyək ki, o olsun X bir bankı, daha böyük bankdır. O görür ki, bu kiçik bank məsələn bu qədər ipoteka satıb, bunun portfelindən 100 milyon dollar gəlir əldə edəcək. Gəlir həmin o bankın ya qiymətli kağızını, ya törəmə maliyyə alətini alır, öz portfelinə qatır. Sonra o X bankdan daha da böyük, məsələn Y bankı deyək, o da baxır ki, bu X bankı bu portfelində bunlar var, bunun bu qədər gəliri var. Gedir o da onu alır. Yəni bu dominə daşı kimi düzülə gedir. Təbii ki, bu toksik bir mənada hər kəsə yayılmağa doğru gedir. Təbii bu sistemin də başında duran quru fəhlədir. Yəni o fəhlə misal üçün deyək ki, pulu ödəyə bilmirsə nə baş verir? Bir mənada sistem çökməyə başlayır. Çünki məsələn X bankdır, bu xəbərlər çıxır ki, məsələn X bankın və yaxud da A bankın məsəl üçün problemli kreditlərinin həcmi artır. Nə baş verir? Avtomatik bazarda ajotaj yaranır və ortancıl bank düşünür ki, bunun problemlər artırsa başlayır satmağa. Satır, digər bankda başlayır. Satır, bir mənada çöküş başlayır. Çünki adamlar məsəl üçün pulu qaytara bilmirsə, bank nə edir? Problemli kredit var, nə edir? Gedir adamın evini müsadirə eləyir, başlayır ipotekaya verdiyi belə deyək də krediti qaytara bilmirsə, gedir adamın evini alır, bazara çıxardır satmağa. Bu bazara da çıxardığında təbii ki, dəyər dəymezdən satır, evlərin avtomatik qiyməti düşür
və bir mənada dediyimiz kimi bu şar partlamış olur. Və bu şar partlayanda da qısaca indi xülasə keçirəm bunları. Bu şar partlayanda bir çox Bear Stearns eyni zamanda Lehman Brothers batır və bununla da Lehman Brothers'ın sentyabr ayında sevimsə bankrot eləyir və bunun çökməsi ilə qlobal böhran başlayır. Çünki Lehman Brothers'ın kağızlarında bir çox fondlar, dövlətlər və s. almışdı. Hər kəs zərər eləyir. İndi dostlar, bu böhran çox bəsit, belə deyək də, bir proses oldu və çökdü. Trilyonlarla dollar bazarlardan pul silinmiş oldu. Və Amerikan dövləti TARP layihəsi, belə deyək, qəbul edir, qanunvericiliyindən belə deyək, keçirilir senatdan və 700 milyard dollarlıq bir mənada yardım paketi elan etmiş olur. Amma təbii bu da heç kömək etmir. Təbii bunun başqa səbəbi var. Bir mənada belə deyək də, başlayır bankların bəzilərini və s. xilas eləməyə. İndi sual olunur. Bütün bunlar öncədən görülə bilməzdimi? Niyə olur ki bu? Niyə görə, yəni banklar görmürdümü ki, belə deyək də, problemli kredit həcmi artır. Eyni zamanda məsəl üçün siz bank işçisiniz, adam gəlib baxırsınız ki, heç bir gəliri yoxdur və siz ona kredit satırsınız. Nəyə əsasən satırsınız? Dostlar, bunun təməl səbəbində əslində müasir hüquq sistemimiz çox önəmli rol oynayır. Niyə görə? Bilirsiniz, tutaq ki, məsələn, siz bir bankda işləyirsiniz və sizə bonus verilir ki, sən bu qədər kredit satsan, mən sənə, məsəl üçün, bu qədər bonus verəcəm. Siz də istər-istəməz, belə deyək də, buna iqtisadiyyatda moral hazard problemi deyirlər. Moral hazard. Yeri gəlmişəm, bu sahəni araşdıranlara Nobel mükafatı da verilib. Hətta bu sahədə sırf bu mövzu üzərinə Kenneth Arrow, onun 1963-cü məqaləsi var. Və eyni zamanda Joseph Stiglitz eyni zamanda bu sahədə 2001-ci ildə Georgi Akrelovla bir yerdə asimetrik informasiya və moral hazard üzrə Nobel mükafatı alıblar və sırf iqtisadi bu mövzunu araşdırıb. Çox həqiqətən də möhtəşəm bir mövzudur. İndi gələcəm ki, o mövzu əslində hardan qaynaqlanır, nədən o problem qaynaqlanır? Moral hazard problemi bilirsinizmi dostlar? Misal üçün deyək ki, bankda işləyirsiniz və sizin maraqlandıran şey bonusunuzdur. Siz bonus almaq üçün, belə deyək də, daha çox satış etməyə çalışırsınız. Daha çox satış etmək istəyəndə də bir mənada sizə kredit almağa gələn adamın məlumatlarını çox da ciddiyə almırsınız. Oradakı müəyyən reytinqlər var ki, onu çox da, belə deyək də, önəmsəmirsiniz. Çünki sizin üçün maraqlı olan bonusunuzdur. Və nəticə olaraq dostlar, bu sistematik risk yaratmış olur özündə. Və yaxud da misal üçün, canlı bir misal çəkim sizə. Amerikada 2016-cı ildə bir, belə deyək, Wells Fargo bankında, ən böyük banklardan birisidir Amerikanın, bir skandal yaşanmış oldu. Təsəvvür gətirin, rəhbərlik işçilər üzrə böyük kvotalar qoyur ki, siz məsələn bu qədər satış eləyəcəksiniz. İşçilər də nə edir? Kim gəlirsə, adicə banka belə məlumat almaq üçün gələnlərin belə datasını alıb ona kart hesabları açırlarmış. Və kart hesablarda açmaqla bir mənada insanlara, belə deyək də, banka bağlı eləyir, onlardan müəyyən xərclər tuturlarmış, pensiya hesablarından və s. pul çəkirlərmiş. Və bu 2016-cı ildə bir insider, yəni whistleblower deyirlər ona, etirafı ilə partlamış oldu. CEO və s. hətta həmin dövrdə 2016-cı ildə istifa və s. verdi. Səhv eləmirəmsə, bankı 185 milyon dollar cərimələdilər. İndi baxın, çox bəsit şey. Bank işçiləri o qədər onlara təzyiq olunur ki, həmin o moral hazard problemi baş verir. Bank işçiləri başlayır süni şəkildə hesablar açmağa insanlara ki, satış hədəflərimə çatım, bonusumu alım. Eyni ilə 2008-ci maliyyə böhranında həmin əslində o sistemdən yaranmışdı. Yəni bu problemdən qaynaqlanırdı. Məsəl üçün, tutaq ki, dediyimiz kimi bankdır, bankın əsas hədəfi daha çox mənfəət əldə etməkdir və onun da CEO-ları maraqlandırmır ki, burada sistematik risk varmı, yoxmu? Nə edirlər? Başlayırlar o toksiki bir mənada belə deyək də digər banklara keçirməyə. Məsəl üçün 2008-ci maliyyə böhranında ən belə deyək batan ən böyük banklardan birisi də təbii batmadı, onu bailout elədi dövlət, 45 milyard dollarla onu xilas etmiş oldu. Citigroup idi və Citigroup'un da başında duran Bob Rubin idi. Bu adam Amerikanın 95-99-cu illərdə maliyyə naziri olmuşdu. Və adam çıxdı dedi ki, və qeyd olunur ki, 2008-ci ildə ya ondan əvvəl səhv etmirəmsə 120 milyon dollar bonus almışdı ki, möhtəşəm performans göstərmisiniz, 120 milyon dollar bonus alır. Və bank batanda insanlar dedi ki, bəs sən orada rəhbər idin, sənin dövründə bu hadisələr baş verib, sən görmürdünmü riskləri öncədən proqnoz edə bilmirdinmi? Adam dedi ki, I bear no responsibility, personal responsibility. Yəni mən hər hansı bir şəxsi məsuliyyətim yoxdur. Niyə? Çünki şirkətdir, bankdır. Bankada olan kimdir? Bankın da pulu kimindir?
Təbii ki, insanların oradakı depozitidir və banklar da düşünür ki, pis halda məni dövlət çox böyükdürsə, belə deyək də, dövlət xilas eləyəcək. Too big to fail deyirlər ona. Dövlət xilas eləyəcək, bail-out eləyəcək. Dövlət də dostlar boşuna öz atasının pulu ilə xilas eləmir. Dövlət də vətəndaşın pulu ilə, sadə insanların, heç bankla yaxından uzaqda olmayan insanların bir mənada pulu ilə bail-out eləmiş olur. Ödədiyiniz vergi ilə xilas etmiş olur. Və nə baş verir? Amerika eyni zamanda bir neçə bankı xilas eləyir və bu arada yeri gəlmişkən Goldman Sachs bankı da məsəl üçün müştərilərinə həmin o mortgage-backed belə deyək də əssetləri satır müştərilərinə. Amma özü eyni zamanda əlində olan o şeyləri short eləyir. Yəni arxada həmin o securityləri satır. Yəni nə mənada? Müştərilərinə zəng edir ki, məsəl üçün bax, çox yaxşı əlimdə maliyyə alətləri var. Bu yüksək gəlirlilik verir bu kağızlar. Məsələn, bunları al. İnandırır, satış komandası onu insanlara satır. Bu yeri gəlmişkən Margin Call filmində də izləsəniz çox maraqlıdır. Orada izah eləyir. Bir gündə nə qədər şey satırlar. Yəni belə deyək də problemli aktivləri satırlar. Müştərilərinə deyir ki, bunu al, çox yaxşı gəlirlik verəcək. Arxadan isə özü short pozisiya satır. Yoxsa çökəcək sistem. Ya bunun təməl səbəbi bilirsiniz nədir dostlar? 2008-ci maliyyə böhranında əslində həbsə gedən heç kim olmadı. Heç bir şəxs həbsə getmədi. Bunun səbəbi bilirsiniz nədir dostlar? Çünki moral hazard problemidir. Və yaxud da ki, heç kim risk götürmür, şəxsi risk götürmür. Şəxsi risk götürsə, əslində bəlkə də bu addımları atmayacaq. Və təsəvvür edin, siz bir bankda xəzinədarlığın başındasınız. Sizə deyirlər ki, məsəl üçün bu qədər satış əldə eləsən və yaxud da ki, məsələn bu aktivlərdən bu qədər ticarət eləsən, sənə bu qədər bonus verəcəyik. Sizə ancaq maraqlandıran bonusunuzdur. Siz artıq batarsa, batmazsa deyirsiniz, nə olacaq? O bankdır da, mən şəxsi məsuliyyətim yoxdur. İndi baxın dostlar, həmin o nüansdan dolayı Amerika 2008-ci il maliyyə böhranında 45 milyarddan Citi qrupu xilas elədi. Eyni zamanda American International Group sığorta şirkətini 185 milyard dollarla bail-out elədi. Həmin o sığorta şirkəti hansı ki problemli kreditləri belə deyək sığortalamışdı və o kreditləri çökəndə gördülər ki, bunun heç pulu yox imiş bu sığorta şirkətinin arxasında onu dəstəkləyəcək. Yəni bütün bunların səbəbi, kökü əslində belə deyək, şəxsi məsuliyyətin olmamasındadır. Müasir iqtisadi böhranların təməl daşı belə deyək buradan başlayır. Və çox təəssüflər olsun ki, bu hüququn problemidir. Çünki hüquq sistemi elə dizayn olunub ki, belə deyək də şəxsi məsuliyyətdən yayına bilirsiniz. İndi gələcəm o hüquqla bağlı məsələyə daha detaylı olaraq. İndi baxın, hal-hazırda da Amerikada həmin o 2008-ci indiki problem də əslində 2008-ci ilin problemidir. Və bu bir mənada 2008-ci maliyyə böhranında nə baş verdi? Bankları xilas elədilər. Yenə də banklar eyni belə deyək də risk takingə, aqressiv risk götürməyə, sistematik risk götürməyə başladılar ki, vəziyyət gəldi bu yerə çıxdı. Məsəl üçün 2008-ci il maliyyə böhranında Amerika kifayət qədər borclanmış oldu və həmin tarixdən zaten təxminən 2010-larda falan Amerikanın ümumi borcu 9 trilyon idi. Həmin tarixdən etibarən 37 trilyona gəlib çatdı. Təsəvvür edin, təxminən 15 il ərzində. Bunun səbəbi də o idi ki, dostlar, bir mənada Amerika borcla, o borcları özü almış oldu. Dövlət özü borcları alır, o problemləri alır və get-gedə böyüyür. Bütün artıq, belə deyək də, o ölkədə yaşayan hər kəsə yayılmış olur. Bəlkə də dediyim kimi, heç bir qazanc əldə etməyən insanlar belə artıq zərər etməyə başlayır. Yəni, o problemi bütün cəmiyyətə yaymış olurlar. Bunun da yenə də qeyd etdiyim kimi təməl səbəbi moral hazard problemidir əslində. Və bunu bizim ölkə nöqteyi nəzərdən də baxsaq, eyni problemləri yaşayır. Baxın, 2015-ci il devalvasiyasında da bilirsiniz, kifayət qədər insanlar zərər elədi. Bu riski sonunda kim götürdü? Azərbaycan hökuməti, Azərbaycan dövləti götürdü. 2019-da prezident fərmanından 10.000 dollara qədər səbəblərinə belə deyək də kreditləri bir mənada hökumət özü ödəmiş oldu. Oradan yaranan, devalvasiyadan yaranmış zərəri. 900 milyon manata yaxın, belə deyək də, pul ödəmiş oldu. Niyə görə? Məsəl üçün, mən əsla kredit almamış bir insan idim. Amma kimsə kredit götürürdü, gedirdi, maşın alırdı, nə bilim, telefon alırdı, öz əyləncəsinə xərcləyirdi, neyniyirdi? Və bir mənada adamın məsuliyyətsiz davranışına mən də məsul olmuş oldum. Hamımız məsul olmuş olduq. Bu moral hazard problemi görürsünüz mü? Sonunda bir adam orada kiçik sistematik risklər yaradır. Sonra o sistematik risk bütün cəmiyyətə yansıyır. Bəs yaxşı, bunu hüquq niyə görə burada belə deyək də
zəif qalır. Niyə bunu tənzimləyə bilmirik? Niyə öhdəsindən gələ bilmirik? Ümumiyyətlə, deyəcəm ki, mənim ilk təhsilim hüquqşünaslığı olduğuna görə məncə dünyada ümumiyyətlə hüquqşünaslıq peşəsi ən mənasız peşədir. Bunu yanlış anlamayın. Bu təbii ki, bu mənim aqressiv tənqidimdir. Yəni səbəblərim də var bunu belə düşünməyimə. Çünki hüquqşünaslıq bir peşə olmamalıdır. Hüquq kiməsə verilməyəcək qədər önəmlidir. Hüquq sistemi başqa, hüquq başqa deyəcəm ki, hüquqşünaslıq başqa. Mən peşə olaraq deyirəm və hüquqşünaslığın bir çoxu da mənasız, yəni işlərlə məşğul, abstrakt cümlələrlə. Məsələn, bir çoxunu görmüsünüz, məsələn, bu interpretasiya var, misal üçün bir kəlməni başlayır adam deyir ki, əslində bu kəlmədə qanunverici bunu nəzərdə tutmuşdu. Nə bilim, onun niyyəti bu idi. Çünki real bir iş olmadığına görə başqa bir şey yoxdur. Uydurma, abstrakt şeylərlə məşğul olmalısınız ki, bilirsən bu kəlmənin hüquqda bu kəlmə budur, nə bilim bunun mənası budur. Əslində qanunverici bunu eləmək istəyir, uydurma şeydir. Çox bəsitdir hüquqşünaslıq. Yəni hüquq publik olmalı. Baxın dostlar, insanlıq ölçə bildiyi sahələrdə inkişaf edib. Aya gedib, Marsa uçur, belə deyək də, ən azından müəyyən peyklər və s. bir mənada Marsa endirə bilmişik. Amma hələ də sosial elmlərdə, sosial münasibətlərdə daş dövründəki əcdadlarımızdan heç bir fərqimiz yoxdur. Hətta məncə onlar daha bizdən üstün idi. Baxın, Hammurapi qanunları var. Bunu tarixdən bilirsiniz. Mesopotamiya, yəni Babilistanda, belə deyək də, qədim Babilistanda Hammurapi qanunları var və bildiyim qədərilə də ilk kodeksdir, belə deyək də. Və bu qanunları adam bazalt daşına yazdırır, publik bir yerdə asır ki, hər kəs bunu görsün. Və baxın, orada çox gözəl bir norma var. Gələcəm bu hal-hazırda da saxlanılır. Parisdə Louvre muzeyindədir. Getsəniz, orada da görə bilərsiniz həmin o yazılı formada bazalt daşın üzərində yazılmış qanunları. 3800 il əvvəl təsəvvür gətirin. Adam deyir ki, əgər bir adam məsəl üçün ev tikirsə və o ev uçursa, ev sahibi orada ölərsə, o adamın cəzası ölümdür. Yəni bir adam digər adamın gözünü çıxardırsa deyir, eyni zamanda onun da həmin gözü çıxarılacaq. Tam mükəmməl bir, belə deyək də, sadə, bəsit, hər kəsin başa düşdüyü bir normadır. İndi baxın, Türkiyədə zəlzələ oldu, o qədər insan öldü. İndi sual verirəm sizə. Sizcə bu norma olsaydı eləyər miydilər? Xeyr. Eləməz idilər həmin o memarlar və yaxud da nə bilim civil engineering deyirlər də, belə deyək, inşaat mühəndisləri hər halda o evin, mənzilin tikiləcəyində binaların tikilməsində daha ciddi məsuliyyət götürərdi. Amma hər kəs düşünür ki, uzaq tərəfi ən pis halda dövlət həbs eləyər, 5 il 6 il yatıb çıxaram. Və bu təəssüf ki, bizim cəmiyyətimizdə də belədir. Bütün banklarda, biznes sektoru tamamilə moral hazard problemindən doludur. Çünki heç kim risk götürmür. Şəxsi risk götürsək, hər şey düzələcək. Baxın, bizə bəzən deyirlər, iqtisadi böyümə üçün demokratiya və s. Problem oradadır dostlar. Əslində təməl problem sistem belə rahat dizayn olunanda insanlar risk götürməyə meyilli olmur. Çünki niyə risk götürəsən ki, daha rahat yol var. Məsələn, bizim Azərbaycan mediasını açsanız, ancaq bu xəbərlər gəzir. Filan kəsi filan vəzifəyə qoydular, filan kəsi vəzifəyə təyin etdilər və s. Ancaq bu xəbərlərdir. Başqa ciddi heç bir şey yoxdur iqtisadiyyatla bağlı. Heç bir önəmli bir məlumat yoxdur. Və yaxud da maksimum filan bankın rəhbəri misal üçün filan kəsi təbrik etdi. Nə bilim, Banklar Assosiasiyasının yubileyi ilə bağlı təbrik ünvanladı. Ya, bu tip xəbərlərdir. Heç bir real dəyişiklik yoxdur. Çünki insanlarda belə dediyim kimi sistem, moral hazard problemi boğazımıza qədər gəlib. Dövlət vəzifəsinə seçilirsən və ya hər hansı bir vəzifə seçilirsən, çox rahatsan, risk götürmürsən, məsuliyyətdən çox rahat yayına bilirsən. Götürdüyün məsuliyyətdə belə deyək də, alacağın riskləri hesablayırsan ki, onsuz da çox yüngül olacaq. Cəza və s. yoxdur, problem yoxdur. Və nə edirsiniz? Başlayıb sistematik risk yaratmış olursunuz. Və bu sistematik risk də təbii bir yerdə çökür və bundan hər kəs bir mənada belə deyək də zərbə almış olur. İndi maliyyə böhranlarının da təməl səbəbi əslində dostlar həmin bu risklərdə yatır. Əgər bunu hüquq sistemi elə dizayn etməlidir ki, şəxsi məsuliyyət gətirsə, okey, sən mütəşəkkil bilan bankın rəhbərliyindəsən və s. O zaman sən atdığın addımlardan, sistemdən məsul olacaqsan və bu zərər yayılarsa, topluma ümumi şəkildə genişlənərsə, o zaman sən şəxsi məsuliyyət daşıyacaqsan.
Bu olduğu halda bu sistematik riskler yaranmayacaq. Amma olmadığına görə çox rahat bir şəkildə bir-birinə ötürə bilirlər. Və eyni zamanda dostlar, niyə görə bu riski tənzimləmək çox vacibdir? Bilirsiniz, yəni kapital sistemi, kapitalist sistem biraz öncə qeyd etdiyim kimi bir kəlmə sözün üzərində, güvən sözünün üzərində qurulur. Çünki siz tutaq ki, banka gedirsiniz, kredit götürürsünüz. Bank sizə güvənir ki, siz o pulu aparacaqsınız, bir işə məsəl üçün deyək, biznes kredit götürürsünüz, bir işə investisiya edəcəksiniz, ondan gəlir əldə edəcəksiniz və sonra o gəlirdən məsəl üçün mənim faizimi, eyni zamanda pulumu verəcəksiniz. Bank da özündə tutaq ki, bankın 1 dolları var isə, məsələn, və yaxud da 1 milyon dolları var isə, məsələn, Amerikan qanunvericiliyində 10% ehtiyat saxlamaqla, depozitin 10%-ni ehtiyat saxlamaqla qalan hissəsini borc kredit verə bilərsiniz. Belə olan halda bank istədiyi adama kredit verirsə, insanlardan aldığı depozitin 10%-ni tutaq ki, özünə saxlayır, elə kim gəldi ona kredit verirsə, təbii ki, bu bir mənada toksikli kreditlərin həcmini artırmış olur və sonra da çökəndə əslində orada təkcə bankın pulu yox, insanların pulu batmış olur. Çünki bankın öz pulu çox kiçik həcmdə olur, qeyd etdiyimiz kimi. Yerdə qalanı o insanlardan topladığı depozitlərdir. Yəni həmin o maliyyə böhranlarının da əslində təməl səbəbində qeyd etdiyimiz kimi bu moral hazard problemi durur. Bu həll olunmasa ki, bunu da həll etməyin yolu qeyd etdiyimiz kimi hörmətli izləyicilər, əslində hökumət bu məsələyə müdaxilə etməməlidir və yaxud da ki, nə mənada? Yəni bailout etməməlidir. Çünki bailout etdikcə sistem dərs almır. Biraz bu mövzuya dediyim kimi təkamül nöqteyi nəzərdən yanaşmaq lazımdır. Tutaq ki, Amerika 2008 maliyyə böhranında bir mənada xilas etdi bankları. Əslində, amma indi faktiki görürük ki, xilas etmədi. Neynədi? Problemi gələcək nəsillər ötürmüş oldu. Və eyni fakt gəldi, hal-hazırda özünü göstərir ki, yığıla elə bir nöqtəyə gəlib ki, artıq çöküşün astanasındadır. Bir mənalı olaraq çöküşün astanasındadır. Seçim qarşısındadılar. Əslində Trump administrasiyası seçim qarşısındadır. Ya bu sistemi dağıtmalıdır, zərər edən zərər edəcək, sağ qalan sağ qalacaq, yenidən başlayıb davam edəcəksiniz. Ya da sadə yol, bu problemi gələcək nəslə ötürəcəksiniz. Gələcək nəsildə də elə olacaq ki, dediyim kimi artıq qaçınılmaz bir yerə gələndə sistem çökəcək və tutaq ki, siz indi zərərin məsəl üçün deyək ki, 1 trilyon, 10 trilyon zərər ödəyəsinizsə, bəlkə də növbəti dəfə 20 trilyon zərər ödəmiş olacaqsınız. Yəni, zərərin əslində yarısına da qayıtmaq xeyirdir məsələsi. Yəni, seçim qarşısındasınız. Ya bu sistematik problemi, hansı ki, moral hazarddan gəlmiş və getdikcə böyüyən bir sistematik problemi ya indi dayandırıb deyəcəksiniz ki, okey, sistem burada dayandı, dağılır sistem, çünki çıxış yoxdur, dediyim kimi. Bu fiskal qanunları kimi bir şeydir, artıq qaçınılmaz olaraq. Ya çökməlidir, kimsə bədəl ödəməlidir buna görə. Ya da ki, deyirsiniz ki, okey, mən bunu gələcək nəsillərə ötürürəm və artıq kim nətər eləyər. Bu da təbii ki, gələcək nəslinin həyatından uğurlamaqdır, hörmətli izləyicilər. Yəni, burada ən önəmli faktor, əslində son olaraq demək istədiyim nədir? Sistem elə dizayn olmalı ki, antifragil, yəni çövrə olmamalıdır, dayanıqlı olmalıdır. Əgər siz sistematik risk yaradırsınızsa sistemin içərisində, bu belə deyək, fragildir və bir yerdə mütləq şəkildə partlayacaq. Sadəcə zaman məsələsidir. Ümid edirəm bu faydalı olmuşdur. Dediyim kimi bu böhranlarla, iqtisadi böhranlarla bağlı onun təməl əslində ən incə səbəbini izah etməyə çalışdım. Ümid edirəm qeyd etdiyim kimi faydalı olmuşdur. Sağ olun.